Salam əziz izləyicilər, PS4 Türk Cəmi videosuna xoş geldiniz. Oyunumuz Marvel Spider-Man'dir. İlk əvvəl exe failimizi başladırıq. Davam et. Antivirus Defender bağlı olmalıdır. Və belə bir pəncərə açılır. Daha sonra oyunun və update'in olduğu qismə gəlirik. Hal-hazırda bizim işimiz bu fayllarladır. Burada bir boş papka açıram. TD-yama və oyun set. Oyun setdən HDD Marvel Spider-Man oyunu seçdim. İndi isə 1.19 update-ini seçirəm. 1.19 update və update seçdim. Tamam. Bu qismdən isə Türkcə yamanın qurulu olduğu update-in çıxdığı yeri seçirsiniz. Mən HDD TR yamanı seçirəm. Tamam və başla. Və faylımız hazırdır. Tamam. Artıq Türkçə yama faylı Scofield çıxdı. İndi isə İngilis olan Türkçə yamamızı ya silirsiniz, ya da başka bir papkaya atırsınız. Baxın, mən bu atacağım Valhalla'ya. Siz istəsəniz silə bilərsiniz. TR-yamadan Türkçə yamanı, yəni 1.19 update Türkçə yamanı bu qismə atıram. Bu qədər. İndi isə hard diskimizi PC-mizdən çıxardıram. Və PS-imizə gəldi indi isə əsas məsələlərdən biri. Sistemi sizə göstərirəm. Ayarlar. Sistem bilgiləri 9.0. An ekranımıza qayıdırıq. İnternet tarayıcısı. Başladırsınız. Və gözləyirsiniz. USB flash-ı taxın. USB flash takıldı. Tamam. Ve golden tamamdır. An ekranımıza kaydırık. Bu isimle ayarlar. Golden debug settings ve USB hard diskimizi PS4'ümüzə taxırıq və gözləyirsiniz. Əvvəlcə ana oyunumuzu qururam. Ana oyunumuz quruldu, indi isə Türkçə yamanı qururam. Və qurulum bitdi, ana ekranımıza qayıdırıq. Oyunumuzun versiyasını sizə göstərirəm yenidən. 1.19 oyunu başladıram. Spider-Man. Və gördüyünüz kimi oyunumuz türkcə başladı. Boş bir profil açıram. Və harika və s. buradan seçə bilərsiniz. Davam et. Və bu qədər. Oyunumuz türkçədir. Kanala abunə olmağı, yorum yazmağı və videoları bəyənməyi unutmayın. Sağ olun.